44 günlük savaşın sonunda keçmiş Dağlıq Qarabağ ərazisində yerləşdirilmiş Rusiya sülhməramlı kontingentinin fəaliyyət istiqamətləri ilk gündən Azərbaycan cəmiyyətinin əksəriyyəti tərəfindən qəbul edilmir. Rusiya sülhməramlılarının razılaşmaya görə müddət artırılmazsa, 5 ilin tamamında bölgədən çıxması variantı olsa da, ictimai müzakirələrdə səs çoxluğu Rus qoşunlarının Qarabağdan dərhal çıxmasının lazım olduğunu deyir. Elə iyunun 15-də Şuşada imzalanan Şuşa bəyannaməsindən sonra da sülhməramlıların gələcək fəaliyyəti ilə bağlı suallar yaranır. Bununla bağlı keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov kanalımızın suallarını cavablandırdı. Keçmiş nazir bəyannamə ilə sülhməramlıların fəaliyyəti arasında bir bağ olmadığını, lakin bu sənədin sülhə xidmət etdiyinə görə elə 5 ilin tamamında da Rusiya sülhməramlılarının missiyasını başa vurması demək olduğunu bildirdi. Çox dəqiqliklə demək olar ki, yəni Şuşa bəyannaməsi və Rusiya sülhməramlı qüvvələrin fəaliyyəti, daha doğrusu sülh məramlı qüvvələrin fəaliyyəti və monitoring missiyası mən doğrusu bir bağlılıq görmürəm. Yəni bu iki tərəfdə olan münasibətlərdir, bəyannamədə nizamlamalıdır. Amma yenə də qeyd eləmək lazım ki Şuşada səslənən bəyanatlar həm Azərbaycan prezidentinin tərəfindən, həm də Türkiyə prezidentinin tərəfindən mən onu qısa olaraq gələcək sülhə baxış kimi adlandırmaq istəyərdim. Yəni sülh perspektivləri bu bölgəyə nə verə bilər və s. buna aid bildiyiniz kimi çox sayılı bəyanatlar olub. Hesab eləyirəm, burada bir bağlılıq var. Yəni sülhə belə deyək, baxışını təqdim eləyərkən Türkiyə və Azərbaycan elə bir regionda olan dövlətləri məhz bu nöqtəyi nəzərdən gələcəyə yaxınlaşmağa, yanaşmağa dəvət eləyirlər. Və təbii ki, əgər sülh bərqərar olunsa, sülh məramlıların və monitoring missiyasının fəaliyyəti yekunlaşacaq. Yəni bu bir-biri ilə bağlı olan məsələlərdir. İmzalanan bəyannamənin ardınca Ankarada jurnalistlərin suallarını cavablandıran Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan cəmiyyətində səslənən Türkiyənin Azərbaycanda hərbi baza qurması fikrinə belə cavab verib ki, hazırda gündən fərqli olduğu üçün proseslər müxtəlif istiqamətlərdə inkişaf edə bilər. Tofiq Zülfüqarov isə bu məsələdə cəmiyyətdə olan ictimai müzakirələrin yox, mütəxəssislərin bu istiqamətdə olan təkliflərini əsas götürmək lazım olduğunu bildirdi. Bizdə belə deyək, ictimaiyyətdə müxtəlif baxışlar var, yəni baza olsun, olmasın, harda olsun və s. Doğrusu, mən hesab eləyirəm ki, buna aid ictimaiyyət müzakirəsi yox, daha çox mütəxəssislərin rəyi lazımdır. Çünki siyasi baxımından artıq yaşıl işıq yandırılıb. Yəni, əməkdaşlığın daha da dərin olması, daimi koordinasiyada olmaq barəsində konkret addımların atılması və s. Müdafiə sənayesini götürsək, hərbi təlim və tədris prosesləri uyğunlaşdırması və s. Müdafiə sistemi və Azərbaycan müdafiə sistemi artıq çox sıx koordinasiyada fəaliyyət göstərəcəklər və demək olar ki, məqsəd də bəyan olunub ki, onlar artıq bir qurum kimi hətta bəzi məqamlarda iştirak fəaliyyət göstərə bilərlər. Yəni, bunu nəzərə alsaq, biz başa düşməliyik ki, burada mütəxəssislər deməlidirlər öz rəyini. Yəni, əgər baza lazımdırsa, bu hansı baza olsun, hərbi hava qüvvələrin hansısa yerləşmə məntəqəsi olsun, yoxsa digər qoşun növlərin hansısa məkanı və s. Yəni, artıq baza 19-cu ya 20-ci əsrin o məfhumu kimi
Onu indiki şəraitdə istifadə eləmək hesab eləyirəm düzgündür. Çünki hər iki ordunun belə deyək fəaliyyəti və onların silah növündə raket sistemləri çox vacibdir. Amma raket sistemləri üçün baza yaratmaq bu mürəkkəb bir məsələdir. Çünki onların uzaqlı mənzildən asılı olan bir məsələdir. Məsələn, yəni fikri onunla tamamlamaq istəyirəm ki, bu mövzuya aid siyasətçilərin ya da ictimaiyyət nümayəndələrin belə deyək, rəyi əsas olmamalıdır. İlk növbədə bu məsələ mütəxəssislər tərəfindən araşdırılıb, konkret təkliflər verilməlidir.